Vücudla yanaşı beynin də sağlamlığı sağlam qidalanmadan başlayır. Zərərli qidalanma vərdişləri sayəsində günü-gündən artan xəstəlikləri nəzərə alaraq, sağlam qidalanmağa diqqəti artırmaq məqsədilə ölkəmizdə Sağlam Qidalanma və Qida Təhlükəsizliyi 2-ci Respublika Forumu keçirilib. Forum Gənclərin Töhfəsi İctimai Birliyinin təşkilatçılığı, Azərbaycan-Türkiyə Qida Təhlükəsizliyi İctimai Birliyi və Push 30 şirkətinin tərəfdaşlığı ilə baş tutub. Tədbirdə qeyri-hökumət təşkilatı, media və gəncləri bir araya gətirərək insanların, xüsusən də yeniyetmə və gənclərin zərərli vərdişlər və qeyri-sağlam şəkildə qidalanmanın səbəb olduğu təhlükəli xəstəliklərdən söhbət açaraq, gəncləşən ölümlərdən xilas olmaq üçün zərərli vərdişlərlə mübarizə imkanlarından danışıb. Həmçinin layihə çərçivəsində hazırlanmış İslamda Qida Mədəniyyəti kitabı və E-kod qida qatqı maddələri mobil tətbiqi təqdim edilib. Sağlam qidalanma və qida təhlükəsizliyi 2-ci Respublika forumumuz baş tutur və bu forumda əsas məqsədimiz gənclər arasında, əhali arasında sağlam həyat tərzinin, sağlam qidalanmanın təşviqi və eyni zamanda bu haqda marifləndirmədir və xüsusilə də bugün forumumuzda yenə də hər zaman olduğu kimi bir çox yeniliklər təqdim olunacaq. Bu yeniliklərdən biri İslamda qida mədəniyyəti adlı yeni kitabımızdır. Həm müəllifi olduğum Məhsət Hüseynov və eyni zamanda Asim Vəliyevlə birlikdə yazmışıq. 2 ildən çoxdur kitab üzərində iş gedir. Demək olar ki, 120-dən çox ədəbiyyatdan istifadə etmişik. Xüsusilə də İslamda Müslüman dünyasında sağlam qidalanmanın bütün nüansları necə xırdalıqla qeyd olunubsa, əsasən bunlara diqqət yetirmişik. İlahiyyə çərçivəsində də bizim bir neçə yeniliyimiz olacaq ki, forum çərçivəsində cəmiyyətimizə təqdim edəcəyik. Onlardan biri təbii ki, WhatsApp qaynar qida xəttidir, qida təhlükəsinə bağlı WhatsApp qida xəttidir. Eyni zamanda E-kod mobil tətbiqidir ki, istehlakçılar qida qatqı maddələri barədə geniş məlumat əldə edə bilər. Eyni zamanda sağlam qida.az saytıdır ki, burada da mütəmadi olaraq ekspertlərin, mütəxəssislərin gündəlik açıqlamaları, müsahibələri, aktual mövzularla bağlı münasibətləri dərc olunur. İnanıram ki, bugünkü bizim forumumuz, eyni zamanda forum çərçivəsində İslamda Qida Mədəniyyəti adlı kitabımızla biz ictimaiyyətə təqdim eləmişik. Ümid varıq ki, bugünkü forumumuz insanlar üçün maraqlı olacaq və faydalılığı davam edəcək. Artıq 2-ci sağlam qidalanma və qida təhlükəsi forumunu iştirak edirəm. Düşünürəm ki, çox vacib bir tədbirdir. Təbii dövlətin bu sahədə xüsusi siyasəti var, mərkəzi hakimiyyəti var, amma vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatlarının bu sahədə aktiv iştirakı qoşulması bizi sevindirir. Çünki bizi eyni vaxtda inkişaflarla bərabər təhdidlər də bugün var cəmiyyətimizdə, qlobal dünyamızda. Bu qidalarla bağlıdır. Çünki insan qidalanmalıdır. İnsan üçün bu çox vacib bir meyardır. Və əsasən də müasir dövrümüzdə mənşəyi tərkibi bilinməyən kütləvi halda qidala bugün iştahlarımızdadır. Biz əsasən də uşaqlarımız, yetimlərimiz bu sayı qorunması üçün maariflənməliyik. Forum çərçivəsində hazırlanmış 3w.sağlamqida.az saytını və Qida Təhlükəsliyi Hərəkatının qaynar xətti iştirakçılara təqdim olunub. Həmçinin qida təhlükəsliyi sayəsində qardaş ölkələrin birgə təcrübə mübadiləsinin artırılmasının və ölkə əhalisinin təhlükəsiz qida ilə təmin olunmasının vacibliyi vurğulanıb. Elə bir layihədir ki, bu hər bir insanın həyatı ilə bağlı bir məsələdir, istənilən bir insanın həyatı ilə. Və biz layihənin hələ ilk öncə tanışlığından görürük ki, çoxlu dəyişiklik var bu sahədə. Yəni bir kitab təqdim olunur, saytın dəyişilmiş vəziyyəti təqdim olunur, insanlar üçün qaynar telefon xətti açılır. Bunlar hamısı çox əhəmiyyətli məsələdir və dövlətin qida təhlükəsi sahəsində apardığı siyasətə çox dəstək edən bir layihədir. Düşünürəm ki, bu kimi layihələri daim dövlət agentliyi dəstəkləməlidir və hər bir vətəndaş bir könüllü olaraq bu cür layihənin uğurlu davamlı həyata keçməsinə kömək etməlidir. Bu forum çox böyük əhəmiyyət kəsb edir. Qida təhlükəsizliyi insanların sağlamlığı deməkdir. İnsanların sağlamlığı isə cəmiyyətin bütövlükdə sağlamlığı deməkdir. Və bu ölkəmizin, dövlətimizin gələcəyinin sağlam olması deməkdir. Bu baxımdan da mən bu tədbirin keçirilməsini çox əhəmiyyətli hesab edirəm. Düşünürəm ki, bu ümumiyyətlə hər hansı bir sahə üzrə respublika forumlarının keçirilməsi bu ictimai hadisədir, maarifləndirmədir, insanları səfərbər etmək və insanları bir yerə toplamaq və onları bir yerdə
bu istiqamətə yönəltmək demək çox böyük təşəbbüsdür. Bugün keçirilən forum çox əhəmiyyətli forumdur, şübhəsiz. Bilirsiniz ki, bugün dünyada süni ehtiyaclar günü-gündən artır. Müasir modern insanın həyatında bir çox süni tələbatlar və ehtiyaclar artıq yer alır və bu da sonda insanların qida təhlükəsizliyinə ciddi təhdidlər yaradır. O baxımdan düşünürəm ki, xüsusilə bizim gələcəyimiz olan gənclərin bu sahədə maarifləndirilməsi son dərəcə vacibdir. Qeyd edək ki, forum çərçivəsində qida təhlükəsizliyi sayəsində ictimai nəzarətin gücləndirilməsi və maarifləndirmə işinin daha səmərəli şəkildə aparılması istiqamətində təkliflər toplanaraq növbəti illər üçün fəaliyyət planına əlavə olunacaq. Sonda bütün iştirakçılara sertifikat və İslamda qida mədəniyyəti adlı kitab paylanıb. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər.